Salam dostlar, mən Fərid Kazımov. Bugün sizlərə hazırladığım video yaz botunu göstərmək üçün bu videonu çəkirəm. Kodları bu şəkildədir. PHP klaslarla hazırladığım bir botdur. İstifadəsi də olduqca rahatdır. Yükləmək üçün faylları da YouTube'dan daxil olur. Yani linkdə youtube.com/faridkazımlı/videoaz botu yazdığınız zaman da daxil ola bilərsiniz ki, YouTube'da elə videonun altında da linki yerləşdirəcəm. İstədiyiniz kimi, yəni təkmilləşdirə bilərsiniz də faylları yükləyib. Bir şey də demək istəyirəm. Yəni burada videonu göstərmək üçün bildiğiniz kimi videoaz özü də iframe kodu verir bizə. Yəni da artıq kodu yazmamaq üçün elə bunlardan istifadə etdik və sadəcə olaraq burada video URL mən yazmışam. Yəni orada da başa saldım. Link ID-sidir bu video URL-i. Buradan gələn. Həmən o link ID-sini burada yazdığımız zaman artıq iframe-lərlə həmin videonu göstərə bilirik. İndi necə? Məsələn, bir axtaraqım. Ağa yazalım, axtaralım. Və gördüyünüz kimi axtarış nəticələri gəldi. Və daha sonra istədiyinizin videonu baxmaq kiminə üzərinə klikləyirsiniz. Və burada yuxarıda gördüyünüz video həmin videonun yerini yazır. Və bu şəkildə də videomuzu göstərir. İstəsəniz videonu falan, yəni video faylını çəkə də bilərsiniz. Yəni özünüz necə istəyirsiniz, yəni təkmilləşdirə bilərsiniz kodu. Mən hələ bu beta versiyasıdır. Özüm də təkmilləşdirməyə davam edəcəm. Sağ olun.